Goranboyun Qaraçınar kəndi ərazisində arxeoloji qazıntı işləri aparılır. Arxeoloqlar torpağın altına yatan tarixi üzə çıxarmağa çalışırlar. Beynəlxalq arxeoloji ekspedisiyanın tərkibində Azərbaycan alimləri ilə yanaşı Fransa, Almanya və İtaliyanın bir neçə elmi mərkəzindən olan mütəxəssislər də iştirak edirlər. Arxeoloji qazıntıların ilkin nəticələrinə görə Qaraçınar abidəsi Eneolit, ilk tunç, antik və orta əsrlər dövrünü əhatə edir. Əldə edilən maddi mədəniyyət nümunələri və mədəni təbəqə yatımının xüsusiyyətlərinə əsasən abidənin əsas hissəsi erkən tunç dövrünə aid edilir. Qaraçınar arxeoloji abidəsi həm coğrafi mövqe cəhətdən çox əlverişli bir yerdə yerləşir. Yəni bu təxminən yüksək dağlıq ərazi ilə düzən ərazi arasında bir coğrafi mövqe tutub. Təxminən dəniz səviyyəsindən 700-750 metr yüksəklikdədir. Digər tərəfdən isə arxeoloji abidənin çox böyük önəmi ondan ibarətdir ki, arxeoloji abidə çox təbəqəli bir yaşayış yeridir. Qaraçınar yaşayış yeri 2014-cü ildə tərəfimizdən aşkar edilərək ilkin arxeoloji tədqiqatlar aparılmışdır. Burada 5 metrdən artıq mədəni təbəqə var. Bu mədəni təbəqələrdə çoxlu qatlar yerləşir ki, bunların içərisində apardığımız arxeoloji tədqiqatlar nəticəsində çoxsaylı tikinti qalıqları, təsərrüfat quyuları, ocaq yerləri, manqallar, duluz kürələri və bugün astığımız bir kürə çox ehtimal ki, metal kürəsi də ola bilər. İlkin tədqiqatlar göstərir ki, Qaraçınar qədim yaşayış yeri Kür Araz mədəni təbəqəsinin qalınlığı baxımından Cənubi Qafqaz ərazisində qeydə alınan ən böyük abidələrdən biridir. Arxeoloji qazıntılarda iştirak etmək üçün İtaliyadan gələn topoqraf mütəxəssis tərəfindən abidənin geniş topoplanıb və qazıntı sahəsinin 3D görüntüləri hazırlanıb. Bu Azərbaycanın üçün çox önəmli bəlgə. Bu bizim üçün çox önəmli. Çünki biz nasıl büyük bir ulus ararasında projesi üçün çalışıyoruz. Abidədə aparılan tədqiqatlar zamanı müasir elmin tələblərinə uyğun metod və üsullardan istifadə edilib. Abidənin əhəmiyyəti nəzərə alınaraq burada arxeoloji işlərin gələcək illərdə də davam etdirilməsi qərarı alınıb.